Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Aktyor Müşfiq Şahverdiyev, müğənni Təranə Qumralın verilişlerin birində söylədiyi Müşfiq Şahverdiyev həyat yoldaşım Musa Musayevi parodiya etmir, təlxəklik edir, qalmaqallı sözlərinə cavab verib. Referans Az bizim medyaya istinadən xəbər verir ki, bu haqda aktyor qonaq olduğu zarafat bir yana verilişində danışıb. Müşfiq Şahverdiyev Musa müəllimin parodiyasını Təranə xanım təlxəklik kimi görübsə, Musa müəllim nədirsə onu da etmişəm cavabı ilə yanan ocağı daha da alovlandırıb.